1878-ci ildə Bibi Heybətdəki quyuların birində neft fontan vurur. Bu hadisə sonradan Azərbaycan tarixində öz izini qoyan bir şəxsiyyətin varlanmasına gətirib çıxarır. Bu, milyonçu, xeyriyyəçi Hacı Zeynalabdin Tağıyev idi. Tağıyevin həyatındakı ilk dönüş nöqtəsi Bibi Heybətdəki yataqdan çıxan neft idisə, həyatının digər vacib hadisələrindən biri isə oğlu Məhəmmədin ölümü idi. Bu hadisəni Hacı Zeynalabdin Tağıyevin qızı Sara xanım belə xatırlayırdı. Ailəmizdə ən dəhşətli gün qardaşım Məhəmmədin ölüm xəbəri gələndə oldu. Anama demədik, ilk oğlu idi. Hamıdan çox onu sevirdi. 18 yaşı vardı, bir qıza vurulmuşdu. Anam çox cəhd etdi qardaşımı evləndirsin. Hacı dedi ki, çox cavandı, qoy bəkdən boşdan çıxsın. Görünür, taleyi belə imiş. Nəysə, ölməmişdən 2 ay əvvəl Məhəmməddən məktub almışdıq. Yazırdı ki, tövlədə yatırıq, başımızın altında yəhər. Məni hacının kabinetinə çağırdılar. Bacım Leyla da oradaydı. Atam ağlayırdı. Mənə bir telegram uzatdı. Oxudum. Məhəmməd özünü güllə ilə vurdu. 1918-ci ilin mart ayında Məhəmməd Tağı, o hərbiçi idi. Onlar Lənkəranda olanda orada silahla ehtiyatsız davrandığına görə həlak olmuşdu. O məşhur Rus ruletkası deyilən bir oyun var. Zabitlər arasında o vaxt çox populyar idi bu oyun. Və bu Rus ruletkası ilə deməli, ehtiyatsız davranması nəticəsində deməli, vəfat etmişdi. Hacı Zeynalabdin Tağıyev 1838-ci ildə Bakıda başmaqçı Məşədi Məhəmməd Tağının ailəsində anadan olmuşdu. O dövrdə kərgüzarlıq sistemi formalaşmadığı üçün Hacının doğum tarixi həmişə müəmmalı olub. Onun anadan olduğu il bəzi mənbələrdə 1823-cü il, bəzilərində isə 1838-ci il yazılmışdı. Daha ikisi də var. 1821-ci ildə var, 1842-ci ildə var. O zaman Azərbaycanda doğulan uşaqların qeydiyyat məsələsində bir qanuni tənzimləmə yox idi. Dini idarələrdə aparılırdı bu və o vaxt bizim indi anladığımız doğum şəhadətnamələri, yəni metrik sənədlər, onlar verilmirdi. 23-cü il yoxsa 38-ci il. Ciddi mənbələr 1838-ci ilə daha çox dəlalət edir. 23-cü ildə onun doğulması haqqında bizim əlimizdə yalnız bir sənəd var. O da 1896-cı ildə verilib. Maraqlıdır. Görəsən, Tağıyev nə üçün doğum tarixini 1823-cü ildən 1838-ci ilə dəyişdirib? Bəzi mənbələrdə yazılır ki, Hacı Zeynalabdin sonuncu evliliyi ilə bağlı öz doğum tarixini dəyişdirib. Güya, o özünü cavanlaşdırmaq istəyirdi, amma nəticə əksinə olur. Demək ki, Tağıyevin 1823-cü ildə doğulması səhv məlumatdır. 1900-cü ildə Nəriman Nərimanov Hacı Zeynalabdin Tağıyevin ilk tərcümə-i halını yazmışdı. Və orada göstərilib ki, Zeynalabdin Tağıyev 1838-ci ilin yanvar ayında Bakı şəhərində doğulub. Kiminsə haqqında tərcümə-i hal yazılanda bu insana mütləq əvvəlcədən göstərilir, müəyyən məsələlər razılaşdırılıb, öyrənilir. Mən düşünmürəm ki, Nəriman Nərimanov bu 1838-ci ili yazanda Tağıyevlə bunu dəqiqləşdirməmişdi. Əgər o səhv olsaydı, heç vaxt o kitab çap olunmazdı və Tağıyev özü də buna razı olmazdı. Hacının qızı Sara xanım bütün müsahibələrində o yazırdı ki, mənim atamın 23-cü il təvəllüdlü olması səhvdir. Hələ uşaq ikən Zeynalabdin anasını itirmiş və atasının himayəsində yaşamışdır. İkinci nikahdan atasının daha 5 övladı dünyaya gəlir. Ailəsinə kömək məqsədi ilə balaca Zeynalabdin tikintidə çalışır. Gündə 5-6 qəpik pul qazanırdı.
artıq 15 yaşına çatdıqda o bənnaçı sənətini mənimsəyir. Onun atası başmaqçı olsa da, amma ana tərəfdən o axund nəvəsi idi. Kiçik yaşlarından yetim qalsa da, amma o özünün fərasətliliyi, əməksevərliliyi və həm də həmişə önü düşünməyi, təkcə pula əsir olmamağı onun qısa bir müddət ərzində xeyli sərvət toplamasına imkan vermişdi. Kiçik Zeynalabdin uşaqlıqdan təmkinli və zəhmətkeş idi. 10 yaşında atası onu bir bənna yanına usta köməkçisi işinə qoyur. 12 yaşına çatanda o artıq daş yonurdu. 15 yaşında ikən bənnalıq etməyə başlamışdı. Bir müddətdən sonra tikinti ustası və təşkilatçısı kimi tanınmağa başlayır. 1873-cü ildə isə iki şərikli ilə Bibi Heybətdə neft quyusu qazmağa başlayır. 5 il ərzində qazılan quyudan heç nə çıxmır. Şərikləri hissələrini hacıya satır. Nəhayət 5 ilin tamamında quyuların birindən neft fontan vurur. Bundan sonra bənna Zeynalabdin milyonçu Hacı Zeynalabdin Tağıyev olur. Sonralar Azərbaycan xalqının inkişafı üçün əlindən gələni əsirgəməyən böyük xeyriyyəçi Tağıyev Azərbaycan milli mədəniyyətinin milli hərəkatının inkişafına çox böyük köməklik göstərən bir sahibkar idi. O, digər xeyriyyəçilərdən fərqlənirdi. Onun xeyriyyəçiliyindən həm də təkcə doğulub qoya başa çatdığı Bakı və onun ətrafındakı kəndlər deyil, təkcə Azərbaycan və onun qəzaları da deyil. Bütövlükdə Zaqafqaziyada bununla məhdudlaşmırdı. O, hətta Pirbaltikada, Litvada və digər ərazilərdəki müsəlmanların xeyriyyə işlərində də yaxından iştirak eləmişdi və bu baxımdan da biz Azərbaycan milyonçularının hər birini qiymətləndirsək də, amma etiraf etməliyik ki, onların heç birisi belə mesanatlıqda hacıya çatmamışdı. Tağıyev bu xeyriyyəçilik hərəkatının bir növ öndəri idi. Məsələn, biz o vaxtın sənədlərinə baxanda, qəzetlərdə çıxan məlumatlara baxanda hansısa məqsədlər üçün pul toplanılır. İanə üçün, kasıb tələbələrə kömək üçün və yaxud da ki, Şamaxıda zəlzələ olmuşdu, pul yığılır. Həmişə orada öndə biz Tağıyevi görürük. Ya Tağıyev bu işin təşkilatçısıdır, ya da hamıdan çox ianə verəndir. Tağıyevin həddən artıq böyük nüfuzu var idi və bu da onu digər milyonçulardan fərqləndirirdi. Əslində, Hacı Zeynalabdin hamıdan varlı deyildi. Bəzən elə təsəvvür yaranır ki, Azərbaycan milyonçuları arasında ən zəngini Tağıyevdir. Amma faktlar göstərir ki, ondan da zəngin adamlar var idi. Onlardan bəzilərinin adı bizə məlum olmasa da, Tağıyevin adı indiyə qədər xatırlanır. O, heç vaxtı o milyonlarını, o pulları bütə çevirmirdi. O, həmin pulları öz xalqı üçün, öz milləti üçün, gələcəyi üçün, təhsil üçün, ilk növbədə marif üçün xərcləyirdi. Tağıyev məktəbə getməsə də, yazıb oxumağı bacarmasa da, təhsilə yüksək qiymət verməyi bacarırdı. O, Azərbaycanın istedadlı gənclərini təhsil almaları üçün Moskva, Peterburq və Avropa universitetlərinə göndərirdi. Onun oxutdurduğu gənclər arasında Nərman Nərmanov da var idi. Baxmayaraq ki, Tağıyevin Nərmanovun təhsilində böyük zəhmət olub, amma onların arasında soyuqluq var idi. Bəs bu soyuqluq hardan qaynaqlanırdı? Nərmanov onun ilk bioqrafıdır. Çox yaxşı da münasibətləri olub. Nadir Şah əsərinin maliyyəsini Tağıyev ödəyib. 1906-cı ildə bir epizod olur, insident baş verir bunların arasında. Deməli, müəllimlər qurultayında məsələ qoyulur ki, biz imperator hökumətinə öz xahişlərimizi yazmalıyıq ki, bax, bizim məktəbimiz yoxdur, ana dilimizdə təhsilimiz yoxdur, xahiş eləyək ki, bunu bizə versinlər. Bu vaxt salondan gənc birinin etiraz səsi ucalır. Qurultay tələb edir, xahiş yox. Bu səs hələ o vaxt Hacı Zeynalabdin Tağıyevin dəstəyi ilə Odessada tibb təhsili alan gənc həkim Nərman Nərmanovun səsi idi. Nərmanova ilk reaksiya Həsən bəy Zərdabidən gəlir. O bildirir ki, müraciət tələb edir sözləri ilə yazılsa, canişin bundan hiddətlənə bilər. Belə olan halda, o, müraciətə heç bir müsbət cavab verməz. Xahiş kəlməsini yazmaq daha müvafiqdir, nəzakətlidir. Və
Ve orada Nərimanov çox kəskin bir söz işlədir Zərdabinin ünvanına. Deyir ki, ağıl yaşda deyil, başdadır. Bu Həsən bəyə toxunur bu söz. O inciyib qurultayı tərk edir. Bu xəbər Hacı Zeynalabdin Tağıyevə çatır. Və qurultayın ertəsi günü, o iclasın ertəsi günü Tağıyev gəlir qurultaya və orada deyir ki, cəmaat, siz bu Nərimanovun sözünə niyə qulaq asırsınız? Nəriman kimdir? Mənim puluma oxuyan tələbədə cibində bir qəpik pulu da yox idi, mən onu oxutdurmuşam. Bu söz Nərimanova toxunur. Nəriman Nərimanov deyir. Mən düşünürdüm ki, cənab Tağıyev kasıb insanlara ona görə kömək eləmirdi ki, onların şəxsi düşüncələri olmasın. Köməyiniz üçün təşəkkür edirəm. Amma mən cənab Tağıyevin təqaüdündən öz şəxsi fikrim və azadlığım olsun deyə imtina edirəm. Bu sözü işitən Tağıyev əsəbləşir və mən bütün tələbələrin təqaüdünü kəsirəm deyir. Qurultayda olanlar hacının əsəbi olduğunu anlayır və onu dilə tutmağa çalışırlar. Bəziləri gənc Nərimanova görə yüzlərlə tələbənin təqaüdünü kəsmə deyir. Tağıyevin hirsi soyuyur. Ancaq maraqlı başqa bir tərəfi var bu məsələnin. Bu hadisə baş verir 1906-cı ildə. 1908-ci ildə Nərimanov Bakıya gəlir və hacının açdırdığı qız məktəbində orada həkim işləyir bir müddət. Bu küskünlük dövründə Tağıyev teatrının səhnələrində Nərimanovun bütün tamaşaları oynanılırdı. ...1920-ci ildə Sovet hakimiyyəti qurulur. Tağıyev ailəsi ilə birlikdə evindən çıxarılır. Onun bütün əmlakını müsadirə edirlər. Bu anda Nəriman Nərimanov Tağıyevi xilas edir. O, Hacı Zeynalabdinə Mərdəkandakı bağ evində yaşamasına icazə verir. Görünür, Nərimanov Tağıyevlə olan ixtilafını unutmuş və ona heç bir milyonçuya verilməyən imtiyaz verilmişdi. Digər milyonçuların əlindən hər şey alınsa da Tağıyev istisna idi. Hacı Zeynalabdin Tağıyev Quranın Azərbaycan dilində nəşrini özünün mənəvi borcu saymış. Bu mürəkkəb əsərin tərcüməsini Axund Mir Məhəmməd Kərim Mir Cəfərzadəyə həvalə etmişdi. O vaxt üçün bu inqilabi bir addım idi, çünki o vaxt Quranı ümumiyyətlə digər dillərə tərcümə etmək ənənəsi çox zəif idi. Tağıyev özü dindar adam idi. Hələ təzə-təzə zəngin olan vaxtlarda 19-cu əsrin 60-cı illərində həcc ziyarətində olub, öz ətrafında ziyalılarla yanaşı, eyni zamanda din xadimlərini də toplayırdı, ancaq mütərəqqi din xadimlərini. Özü də mütərəqqi baxışlıydı, yəni fanatikcəsinə dindar, ona belə şeylər yad idi. Elə bunun da ən bariz nümunəsi məhz o qızlar məktəbinin açılması idi. Milyonçu özü hər dəfə etiraf edirmiş ki, mənim milyonum olsa da, savadım yoxdur. Bəlkə də savadım olsaydı, başqa cür ola bilərdi. Çox güman ki, özündə bir kompleks hiss eləyirdi. Yəni, o demək istəyir ki, mənim hər şeyim var. Pulum var, nüfuzum var. Bu adama deyirdilər, millətin atası, Qafqazın Allahı. Yəni, bu özdə bu özü-özünə bu adları verməmişdi. Mətbuat yazırdı özdə, bəzən onu istəməyənlər də yazırdılar, bunu deyirdilər. Yəni, bu adamın hər bir şeyi var. Onun bir sözü çox şey həll eləyə bilərdi. Amma görürsünüz, o yalnız bir şeyi özünə kompleks sayırdı. Təhsilsiz olmağını. Maraqlı bu sözü o kimlərə demişdi? Qız məktəbinin şagirdlərinə, uşaqlara deyirdi. Yəni, o, onları tərbiyə eləmək istəyirdi ki, təhsil həyatda hər şeydir. Hacı Zeynalabdin Tağıyev Tanrının adi qullarından biri idi. Həyatın hər üzünü görmüş, ucala biləcəyi mərtəbəyə ucalmışdı. Belə əhvalat var ki, bir gün Hacı xətrini çox istədiyi və böyük hörmət bəslədiyi Axund Mirzə Əbu Turabla söhbət edirmiş. Söhbət əsnasında Əbu Turab deyir ki, bütün bu var dövləti Allah verdiyi kimi günlərin birində geri də ala bilər. Bu sözlər Hacının qulağına sırğı olmuşdu. Bəlkə də ondan idi ki, o varidatını kiməsə vəsiyyət etmədi. ...16 milyondan 20 milyon rubla qədər onun varidatı var idi. Amma vəsiyyət məsələsi vəsiyyət yox idi. Yəni, Tağıyevin vəsiyyəti yoxdur ki, o öz malını, mülkünü, öz pullarını kiməsə vəsiyyət etsin.